Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Salam dəyərli izləyicilərimiz. Həftə içi 5 gün ərzində Sağlam Yaşamaq proqramı sizinlədir. Proqramımıza xoş gəldiniz. Sağlam yaşamaq istəyənlər, bu proqram sizin içindir, bilirsiniz. Həftə ərzində 5 gün ərzində canlı yayımda biz sizinlə ünsiyyət qururuq və 1 saat bizə ayırsaq sağlamlığınızla bağlı bilmədiklərinizi bizim həkimlərimizin köməyi nəticəsində biləcəksiniz. Xoş gəldiniz proqramımıza, canlı yayınlanır proqramımız. Bizimlə əlaqə saxlaya bilərsiniz. 404-11-79 əlaqə nömrəmiz. Belə. Bugün biz nələrdən danışacağıq? Proqramımızın qonaqları kimlər olacaq? Gəlin ilk növbədə anonslarımızı izləyək. Sağlam yaşamağın bu dəfəki qonaqları Caspian International Hospital-dan dəvətli həkim-ginekoloq Rəşad Sultan. Yumurtalığın polikistozu və digər hormonal pozğunluqlar, menstrual siklin pozğunluqları, disfunksiyalar, həm müstəqil ayrıca xəstəlik kimi, həm də bir sonsuzluq səbəbi kimi. Və tədris terapevtik klinikasından dəvətli pediatr-endokrinoloq Ləman Sultanov olacaqlar. Uşağınızın boy qısalığından şübhələnirsinizmi? Boy qısalığına aid bütün suallara bu dəfəki verilişlə ətraflı cavab tapa biləcəksiniz. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Həm ginekoloji, həm də endokrinoloji suallarınız olarsa, əlbəttə ki, mövzulə bağlı bizimlə əlaqə saxlaya bilərsiniz bu zamanı dəyərləndirək, çünki hər zaman bu həkimlər ələ düşməz. Belə, artıq qonağımız buradadır, məmnuniyyətlə onu dəvət etmək istəyirəm. Caspian International Hospital-ın dəyərli ginekoloq həkimi Rəşad Sultan. Buyursun, gəlsin. Gəlin, xoş gəldiniz. Necəsiniz, Rəşad doktor? Buyurun, zəhmət olunuzu əyləşin. Əminəm ki, bugünkü söhbətimiz də hər zaman olduğu kimi çox maraqlı olacaq, çünki çox önəmli məsələlər ətrafında danışacağıq. Hormonal disbalans və yumurtaqların polikistozu. Çox aktualdır, dəyərli xanımlar. Diqqətli olun, suallarınız olarsa bizimlə əlaqə saxlaya bilərsiniz. Əslində qalsa, hər bir xanım, təbii ki, ailə həyatı qurduqdan sonra və yaxud da ki, gənc ikən, ümumiyyətlə, gələcəkdə ana olmaq iqtidarında olan xanımlar mütləq şəkildə standart olaraq check-up-lardan keçirlər və onlardan biri də çox önəmlisi olan hormonal balansı izləməkdir, eləmi? Bəli. Bir sizin dilinizdən eşitək, ümumiyyətlə, hormonlar bizim orqanizmdə nə kimi rol oynayır? Ümumiyyətlə, hormon nədir? Bu bədənimizdə vəzlər var. Vəzləri biz şərti olaraq iki qrupa bölürük. Öz ifrazat məhsulunu kənara və yaxud bədən boşluqlarına ifraz edən vəzlər. Bunlara xarici sekresiya vəzləri deyirik. Məsələn, tər bir vəzidir, yəni vəzi məhsuludur, tər vəzlərinin məhsuludur. Ağız suyu vəzləri vardır və s. Bunlar xarici sekresiya vəzləridir. Bəzi vəzlər də bir qrup vəzlər. Onlar öz məhsullarına qana ifraz edirlər. Həmin məhsullar, maddələr qanla bütün bədənə həmin maddəni daşıyaraq hədəf orqanlarda onların məhsulu hormon adlanır. Hormon nədir deyə soruşsaq. Hormon daxili sekresiya vəzlərinin və ya tibbi dildə desək endokrin vəzlərin məhsuludur. Bu hormonların özəlliyi nədir? Yəni, bunlar bütün bədənə yayılırlar və öz hədəf orqanlarına müəyyən təsir edirlər. Əgər ginekologiyaya qayıtsaq, dönsək, ginekologiyanın da öz vəzləri vardır. Bizim əsas qadın cinsi orqan, daxili qadın cinsi orqanlardan vəzi kimi fəaliyyət göstərən yumurtalıqlar qarışıq vəzidir. Həm yumurta hüceyrə ifraz edir və o uşaqlıq borusuna, uşaqlığa düşür, mayalanma gedir, bunun sayəsində hamiləlik baş verir. Eyni zamanda da qana da maddə ifraz edir. Bu maddələr də qadın cinsi hormonlarıdır, estrogenlər və progesteronlar.
Yəni hormon budur. Yəni daxili sekresiya vəzlərinin ifraz etdiyi bütün bədənə yayılıb müəyyən hədəf orqanlara təsir edən maddələrdir. Bizim hormonlarımız da, qadın cinsi hormonları da yumurtalıq tərəfindən ifraz olunan estrogen və progesterondur. Estrogenin, progesteronun vəzifəsi çox qarışıqdır. Bunlar aybaşı ciklinin, menstrual ciklinin müxtəlif günlərində ifraz olunub müxtəlif vəzifə daşıyırlar. Sadəcə onu demək istərdim ki, bu müəyyən bir balans olmalıdır ki, bu çiklik şəkildə getsin. Yəni belə sadə, biraz sadə dildə danışsaq, bir 14 gün, 2 həftə hardasa estrogen ifraz olunur, bir 10 gün progesteron ifraz olunur. Bu balans bu günlər pozulanda menstrual çikl pozulur. Bu bizi iki baxımdan narahat eləyir. Həm bütün qadın cinsiyyət orqanı, çoxalma orqanı dedikdə, balansın pozulması avtomatik olaraq çoxalmanın pozulmasına, başqa sözlə desək, qadını hamilə qalmağında problemlərə gətirib çıxarır. Digər tərəfdən də məsələ təkcə onun hamiləlik baş verməyindən ibarət deyil. Hormonal, qadın cinsi hormonları ümumiyyətlə bütün maddələr mübadiləsində iştirak edirlər. Həm ya ümumi maddələr mübadiləsinin bir təzahürü kimi ola bilər qadın cinsi hormonlarının ifrazının pozulması, hormonal disbalans. Bu bir. Digər tərəfdən də bu balansın pozulması maddələr mübadiləsini pozmaqdan tutmuş, gələcəkdə şəkərli diabetə meyillikdən tutmuş və digər xəstəliklərə meyillikdən tutmuş, uşaqlıq uşaqlığın seyirki qişasının xərçənginə qədər risk faktorlarını yarada bilirlər. Söhbətimizin ilərləyən dəqiqələrində bəlkə toxunaraq bu məsələlərə. Yeri gəlmişkən elə hormonal pozuntudan danışırıqsa, bu da birbaşa səbəbdir ki, yəni sonsuzluqla üzləşə bilər bir xanım. Əslində, müasir bir zamanda biraz fikirlər artıq həyat tərzi dəyişib və yaxın keçmişə nəzər salsaq, yalnız ailə həyatı qurduqdan sonra valideynlər qız övladlarını həkimə belə ümumi check-up aparardılar, amma bugün artıq yanaşma fərqlidir. Və düşünürəm ki, hormonal pozuntudan danışırıqsa, valideynlər artıq uşaq ikən onları izləyə bilərlər. Artıq çəkidən əziyyət çəkirlərsə və yaxud da ki, bədənlə tüklənmə baş verirsə, yəni ən azı əyani surətdə anada bir təbir siqnalı çalır ki, bəli, artıq həkimə getməyin vaxtıdır. Ümumiyyətlə, nə zaman bir ümumi baxış etmək lazımdır ki, bilək ki, qız övladlarımızda gələcəkdə bu kimi problemlər yaranmasın? Ümumiyyətlə, 18-20 yaşa qədər adi menstrual gecikmələrə biz xəstəlik əlaməti kimi baxmırıq. Bunu normal qəbul edirik. Çünki hələ menstrual siklin oturması üçün, o bayaq dediyim hormonların ardıcıl şəkildə ifraz olunması üçün, məsələn, estrogen ifraz olunur yumurtalıqdan hələ ilk 11-12 yaşından etibarən, bəlkə daha erkən. Amma progesteron ifraz olunması üçün ovulyasiya başlamalıdır, yumurtlama baş verməlidir. Təxminən nə qədər müddətində, yəni valideyn artıq belə deyək də narahat olmaya bilər? Deməli, bizə həmişə ilk müraciət nə olur? Mənim qızımda menstruasiya olmur. Bu zaman bəzən biraz erkən gecikmələri heç bir şəkildə gecikmə yəni xəstənin həkimə müraciət eləməyini heç bir şəkildə biz təqdir etmirik əlbəttə ki, amma erkən müraciətlər də olur. Biz o zaman deyirik ki, əgər ikincili cinsi əlamətlər varsa, uşaqda yəni müəyyən süt vəzində, tüklənmədə müəyyən inkişaflanma, bir qıpırdama varsa, o zaman tələsməmək məsləhət görürük. 15 yaşıyarıma qədər, 16 yaşa qədər bu zaman gözləmək olar. Amma ikinci cinsi əlamətlər də yoxdursa, bu zaman artıq daha dərin araşdırmada fayda vardır. Təranə xanım telefon xəttimizə de onun sualını eşitək. Buyurun, hər vaxtınız xeyir olsun. Alo. Xoş gəldiniz, buyurun, eşitirik sizi. Salam xanım. Salam. Doktorumuzu da salamlayıram. Xanımın bir sual vermək istəyirdim doktora. Məndə üzr istəyirəm, bu sikl pozğunluğu var, 42 yaşım var. Mən onun istəyirəm müalicəsini davam eləyim, yoxsa belə qalsın, artıq klimaks keçirmək üzrəyəm də istilik gəlir, gedir, narahatçılıqlarım var. Sual aydın. Təşəkkür edin, çox sağ olun. Əslində, mən o bayaq qeyd etdim, hormonal pozğunluq çoxalmanın pozğunluğu, hamilə qalmaqda problem yaradır dedik. Xanımın da sualı ilə yerinə düşdü. İki dövr vardır ki, biz hormonal pozğunluqları görürük. Biri, bayaq sizin qeyd etdiyiniz cinsi yetişkənlik dövrüdür. Hələ dediyim ki, ovulyasiya tam oturmadığına görə, hələ o mexanizm tam oturmadığına görə. İkinci dövrdə 40-50 yaş arasıdır. Bu zaman qadın klimaksa yaxınlaşdığına görə artıq yumurtalıq rezervi azalır. Bu, özünü menstrual gecikmələr şəklində və yaxud da tam tərsi qanaxmalar şəklində göstərir. Düzü, bəlkə erkən yaş hormonal pozğunluq baxımından bizim üçün nə dərəcədə önəmlidirsə, 40 yaşdan sonraki dövrdəki menstrual
düzənsizliklər, xüsusilə qan axmalar. Bu artıq bəd xassəyə şiş baxımından bizi üçün həyəcan təbili deməkdir. Aha. Xanımın konkret sualı budur. İstərdim onun sualına konkret cavab verim. Mənim menstruasiyalarım gecikməyinin üstünə düşməyə ehtiyac var mı, yoxsa gecikirsə geciksin? Əslində ilk baxışda belə fikirləşə bilərik ki, bir həftə, iki həftə gecikməyin nə ziyanı var ki? İş ondadır ki, birinci ovulyasiya aradan qalxdığına görə 40-50 yaş preklimakterik dövrdə sadəcə estrogen ifraz olunur. 14 gün sonra onun progesteronla növbələşməsi olmur. Estrogen də uşaqlığın S2 qişası üçün kanserogen, yəni şiş əmələ gətirən, bəd xassəli şiş əmələ gətirmə ehtimalı olan bir hormon sayılır. Qarşılanmazsa progesteronla. Ona görə də xanıma konkret cavabım odur ki, bəli, periodik olaraq, siklik olaraq progesteron hormonunu dərman şəklində qəbul edib menstruasiyaları düzənə salmaq lazımdır. Həm də 42 yaş məncə daha erkəndir, deyilmi? Menopauzaya girmək üçün. Bilirsiniz, bu fərdi. Yox, bu menopauza sayılmır. Aha. Bu sadəcə menopauzanın 40 yaşından etibarən artıq bu xəbər vericilərini biz görürük. Bu o demək deyil ki, xanım artıq 50 yaşına qədər illərlə həmin progesteron hormonunu qəbul etmək məcburiyyətində qalacaq. Adətən yaşı da nisbətən gənc olduğuna görə 3 ay, 6 ay kənardan hormonu preparat şəklində qəbul etməsi sonradan düzənli şəkildə davam etməyinə gətirib çıxarır. Bəzən də bunu aylarla, illərlə təyin etmək məcburiyyətində qalırıq. Madam, elə mövzumuz bu söhbət əsasındadırsa, onda sıradakı sualı vermək istəyirəm sizə. Yeri gəlmişkən, bayaq da qeyd etdiniz ki, hər xanımın təbii ki, öz vücuduna görə bu menopauza məsələsi hər yaş qrupuna doğrudur, çox fərqlidir. Yeri gəlmişkən, aha, o zaman izləyicimizin sualını səsləndirək, aha, daha sonra mənə sualımı verənim. Buyurun, hər vaxtınız xeyir olsun. Əlbəttiniz xeyir olsun, xanım. Axsudandır, telefon xəttimiz əksin. Bəli, Axsudan zəng edirəm sizə. Bəs mən həkimə sualım var idi. Buyurun, buyurun. Hə, bu, mən də anadan gəlmə, uşaqlığım ikiləşmədi. Hələ bir ki, hamilə qala bilərəm, qala bilməzəm. Aha, aydın təşəkkür edirəm, çox sağ olun. Burada söhbət hormonal bir pozğunluqdan getmir. Xanımda anatomik bir qüsur var, uşaqlığın ikiləşməsi. Uşaqlığın ikiləşməsi deyirsə, çox güman ki, tam ikiləşmədən gedir söhbət. Çünki yarımçıq ikiləşmə olanda ya ara kəsmə, ya xəstə özü bilir adətən bizim xəstələrimiz, ara kəsmə deyirlər və yaxud iki buynuzlu uşaqlıq deyirlər. İkiləşmə çox dərin olub, iki ayrı uşaqlıq şəklində də ola bilir. Proqnoz baxımından onu deyim ki, ümumiyyətlə uşaqlıq anomaliyaları, bu tip anomaliyalar sonsuzluq səbəbi olmur çox vaxt. Bunlar daha çox təkrarlayan düşük səbəbi olurlar. Bu baxımdan, yəni proqnoz olaraq danışsaq, uşaqlığın ikiləşməsi ən yaxşı proqnoza sahibdir. Yəni, ortada bir ara kəsmə olmadığına görə düşük bu hamiləliklərdə düşüklər, vaxtına qabaq doğuşlar daha az rast gəlinir. Yəni, bu baxımdan, yəni xanıma istəyərdim, ürək-dürək verim sizə ki, müraciət etsə bu işlə... Bəli, yəni düzdür, hamiləliyin gedişində biraz daha diqqətli olmaq lazımdır. Vaxtından qabaq doğuş, düşük təhlükəsinə qarşı müəyyən müalicələr, hətta lazım gəlsə uşaqlıq boynuna tikiş də qoymaq olar. Yəni, son zamanlarda belə xəstələrimiz çox olub. Amma axıra qədər də davam etdirə bilmişik hamiləliyini. Belə, yəni bu qədər. Yəni çox narahat olmağa dəyməz. Təşəkkür edirəm. Erkən menopauza girən xanımlara süni şəkildə menstrual sikli uzatmağa gərək varmı, yoxsa? Bu sualın cavabı iş ondadır ki, bütün dünyada belə mübahisəlidir. Hormon əvəzedici terapiya deyirik. Bu müalicənin adı belədir. Nəinki erkən, vaxtında menopauzaya girən, yəni vaxtında nə vaxtı, 50-55 yaş arası, menopauzaya girən qadınlara belə, haradasa bir 20-30 il bundan qabaq, hormon əvəzedici terapiyanı çox geniş istifadə edirdilər. Bu müalicənin müəyyən xəstəliklərin qarşısının alınmasında effektiv olduğu düşünülürdü. Sonradan zaman keçdikcə, yavaş-yavaş bu müalicədən uzaqlaşılmağa başladı. Fərdi olaraq arzu edən qadınlara, arzu edən nə mənada? Yəni, çox ciddi istibasmaları olan, o istibasmalardan çox ciddi şəkildə həyatı mənfi yöndə etkilənən qadınlara təyin edirik əlbəttə ki, məcburiyyətdən, çünki başqa çarə qalmır. Amma ki, o ki, qaldı sümük əriməsinə faydasından tutmuş, ürək damar sisteminə faydalarına qədər. Sümük əriməsinə əlbəttə ki, hormon əvəzici terapiya faydalıdır. Amma ki, onun əvəzinə başqa müalicələrdə, kalsiumdan tutmuş bifosfonatlara qədər bir sürü müalicə təyin etmək olar. Ürək damar sisteminə faydası da mübahisəlidir, sübut olunmamışdır. Ona görə də əvvəlki populyarlığını itirmişdir. Amma ki, erkən menopauzadan gedirsə söhbət, bu erkənin biraz vaxtını təyin eləmək
nisbi söhbətdir. Amma yəni adətən 40 yaşından öncə olan menopauza, erkən menopauza deyirik. O zaman hormon əvəzedici terapiyanın yeri vardır. Yəni elmdə bu şəkildə qəbul olunur. Heç olmasa, yəni qadın 30 yaşında menopauzaya giribsə, heç olmasa 40 yaşına qədər, 45 yaşına qədər onu həm ümumi baxımdan, həm də sümük əriməsi baxımından və digər səbəblərdən hormon əvəzedici terapiya almaqda fayda vardır. Hormon müalicəsindən qorxurlar, iki kəlmə də o barədə deyim. Hormon müalicəsi alan qadınlar süt vəzi baxımından da, qan biokimiyası baxımından da, digər orqan və sistemlər baxımından nəzarətdə olurlar. Ona görə də yəni çox qorxmaq lazım deyil hormon müalicəsindən. Bu dəqiqədən etibarən bizi izləyən tamaşaçılarımız varsa xoş gəldiniz deyirəm. Sağlamlaşmağın bugünkü qonağı Kaspin International Hospital-un dəyərli həkim ginekoloqlarından biri Rəşad Sultan bugün bizimlə bərabərdir. Biz bugün hormonal disbalansdan və yumurtalıqlarda olan polikistozlardan danışırıq. Bu günlərdə bizim dəyərli əməkdaşlarımız da elə Rəşad doktoru iş gününü görüntüləyib bir süjetimiz var. Onu bərabər izləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. Buyurun. Görüntülərə baxmaq üçün doymuram. Allah hər bir ailəyə, belə deyək də, körpə səsini dinləməyə, eşitməyə qismət eləsin. İnşallahdır ki, belə olar. Çünki dəyərli həkimlərimizdən bugün bizimlə bərabərdir. Rəşid doktor, zənglərimiz həddindən artıq çoxdur. Bir 64 yaşlı izləyicimiz Sevil xanımın sualı var. Bəlli bir yaşı var. Kiçik çanaq orqanlarının sallanmasından əziyyət çəkir. Ümumiyyətlə, bu işlə bağlı bir əməliyyatlar eləyirsinizmi? Bəli, eləyirik. Əməliyyatlar eləyirik. İş ondadır ki, əməliyyatdan başqa da çarəsi yoxdur bu sallanma. Düzdür, xəstələr əlbəttə əməliyyata haqlı olaraq son çarə kimi baxırlar. Amma elə xəstəliklər vardır ki, onların dərmanla müalicəsi yoxdur. Düzdür, mövzumuzla birbaşa əlaqəsi olmasa da onu deyim ki, əgər fikir vermişsinizsə, bu sallanma problemlərinə də biz 40-50 yaşdan sonra daha çox rast gəlirik. Nəyə görə? Çünki qadın cinsi hormonları dolayı yolla çanaq orqanlarının, ginekoloji orqanların qidalanmasında da iştirak edirlər və o qidalanma menopauzadan sonra hormonlar aradan çıxdıqdan sonra qidalanma zəiflədiyinə görə sallanma kimi problemlərə daha çox rast gəlirik menopauza dövründə. Bu xəstəliklərdə sallanmanın dərəcəsi və növünə görə əlbəttə ki, müayinə olunur. Dərəcəsi və növünə görə müvafiq irili, xırdalı əməliyyatlar aparırıq. Yəni, məsəl üçün, uşaqlıq sallanmasında heç qarında heç bir kəsik olmadan, heç laparoskopiyadan da istifadə etmədən uşaqlığı vaginal yolla çıxartmalı oluruq. Çünki sallanan orqan çıxarılmadığı zaman onun aparılan əməliyyatdan fayda görmür qadınlar. Sallanma residivlər çox çox olur. Bəli, tamamilə xaric edir. Onsuz da uşaqlıq atrofiyalaşmış olur menopauzada. Yəni, tamamilə funksiyasını itirmiş olur, ölçüsü də kiçilmiş olur. Ondan sonra bərpa edilir bağlar, yenidən sallanma olmasın deyə. Yəni, əvvəldən sanki heç yoxmuş kimi qadın rahatlıqla evinə gedir. Əməliyyat etmək istəmirsə, müəyyən medikamentoz bir... Əməliyyat olmaq istəmirsə, konservativ yolu vardır və yaxud sağlamlığı, ümumi sağlamlığı, ürək xəstəliyi, ağciyər xəstəliyi vardırsa, bunlar ona mani olursa əməliyyat olmağa, müəyyən konservativ yollar vardır. İçəriyə pesari dediyimiz alətlərdə qoymaq olur və s. Əlbəttə ki, yəni o da istənilən halda çarə var. Bəli, biz mövzumuzə qayıdaq. 404-11-79-da əlaqə nömrəmiz. Rəşad doktora bəlkə suallarınız olarsa, buyurub zəng eləyə bilərsiniz. Hormonal disbalansdan danışdıq və yumurtalıqlarda olan polikistozdan istərdim ki, bir geniş danışaq.
Bu polikistozdakı bu kista sözü Hı-hı. insanlarda elə təsəvvür yaradır ki, bu xəstəliyi orqanik, yəni əllə tutulan, gözlə görülən bir xəstəlik olduğunu zədd edirlər. Halbuki polikistoz hormonal disbalansın bir ən tipik, ən yayılmış növüdür, xəstəliyidir. Hətta biz buna xəstəlik də demirik, yumurtalıqların polikistozu sindromu deyirik. Sindrom nə deməkdir? Yəni müəyyən əlamətlər toplusu. Çünki qadınların tipik polikistoz klinik əlamətləri ilə qadınların 5%-ində görülür. Hı-hı. Onun bənzər əlamətləri də bir 10-15%-ində. Ən əsas əlamət nədir? Ovulyasiyanın olmaması, yumurtlananın olmaması və bununla da əlaqədar olaraq menstruasiya gecikmələri qadınların hardasa 10-15%-ində görülür. Ona görə biz buna xəstəlik yox, bədənin, orqanizmin bir xüsusiyyəti kimi, maddələr mübadiləsinin bir xüsusiyyəti kimi baxırıq. Çünki sizdə polikistoz xəstəliyi var dediyimiz zaman qadınlar onlarda çox ciddi bir törəmə olduğunu zənn edirlər. Bir də bundan bəzən yola çıxaraq əməliyyat lazım olduğunu zənn edirlər. İş ondadır ki, polikistozun bəlkə müalicəsindən birazdan danışmağa fürsət taparaq. Müalicəsində az da olsa, çox nadir hallarda olsa əməliyyatın da yeri vardır. Orada söhbət hansısa kistanı götürməkdən getmir. O barədə danışarıq. Yəni, sözümün canı odur ki, polikistoz bir hormonal disbalans nəticəsi. Nədir xəstəliyin mahiyyəti? Onu da deyim. Yəni, biz dedik ki, normal fizioloji menstrual siklda İlk menstruasiyanın ilk günündən başlayaraq follikul yavaş-yavaş yetişməyə başlayır. Follikulun içində yumurta olur. O müəyyən ölçüyə çatdıqdan sonra partlayır. Sonra yumurta düşür, yumurta hüceyrəsi düşür boruya və orada spermatozoidlə görüşür, mayalanır. Bütün söhbətlərimiz nəyə xidmət edir? Hamilə qalmağa. Bu bilmədiyimiz səbəblərdən o follikulun yetişməyində iştirak edən hormonların miqdarının yox, balansının pozulması ilə əlaqədar. O follikul gəlir-gəlir müəyyən ölçüyə çatanda yetişmir. 10-11-12 millimetrdə ilişir qalır. Və o follikullar yumurtalığın səthində çoxsaylı yığışır. Biz onları ultrasəs müayinəsində çoxsaylı xırda kistalar kimi görürük. Xəstəliyin adı buradan götürülür, polikistoz. Xəstəliyin əlamətləri də, yəni daha doğrusu xəstənin, pasiyentin bizə müraciət şikayətləri də müxtəlif olur. Ovulyasiya getmədiyinə görə progesteron ifraz olunmur, progesteron ifraz olunmadığına görə menstruasiya olmur. Yəni xəstənin bir şikayəti ola bilir menstruasiya gecikmələri. Digər qrup xəstə bizə şikayət edir tüklənmə ilə. İlk baxışda belə təsəvvür yaranır ki, tüklənmənin yumurtalıqla nə əlaqəsi? Hı-hı. İş ondadır ki, yenə də hormonlara gedibdir. Kişi cinsi hormonları bu tip xəstələrdə daha çox ifraz olunur və tüklənmənin səbəbi o olur. Bu tip xəstələrin xarakterik görüntüsü olur. Atipik formalarda olur, amma yəni bunlar adətən kilolu olurlar. Yəni bayaq dedim, bu bir maddələr mübadiləsi pozğunluğudur. Şəkərli diabetə meylli olurlar. Ona görə də yəni bir müraciət də səbəbi də bu ola bilər. Yəni kiloluq, tüklənmə, üzdə sivilcələr, o da kişi cinsi hormonların təsirindən yaranır. Digər bir müraciət səbəbi də hamilə qala bilməmək. Yəni menstruasiya düzənsizliyini qadın bir şəkildə ya həll etmiş olur, ya ailə qurduqdan sonra o əhəmiyyət olaraq ikinci plana keçmiş olur. Qadın birbaşa bizə hamilə qala bilmirəm deyə müraciət edir. O zaman əlbəttə ki, menstrual funksiyanı sorğuladıqdan sonra, müayinə etdikdən sonra, ultrasəsdə baxdıqdan sonra biz orada hormonal analiz etdikdən sonra biz orada polikistoz diaqnozu qoyuruq. Müalicə də, yəni bu sözün vurğulamaq istəyirəm, müalicə də tamamilə şikayətə görə Dəyişir. Yəni xəstəyə görə fərdi dəyişir əlbəttə ki. Amma həll oluna biləcək bir problemdir, eləmi? Ya əslində belə deyək də, polikistoz orqanizmin bir xüsusiyyəti olduğuna görə, yəni xəstəlikdən ziyadə bir maddələr mübadiləsi pozulmasının da demək də özəlliyidir, yəni olduğuna görə, ona görə də orada radikal bir müalicə yoxdur. Necə ki insanlar fərdidir, orqanizmlər fərdidir. Məsələn, o belə deyək, adam var deyir ki, mən heç nə yemirəm, amma kökəlirəm. Doğrudur. Bunların yarısı yalançı olur. Yarısı yalançı olur, yarısı doğrudan da olur. Adam var ki, yeyir, kökəlmir. Belələri də var. Biz onlara paxıllıq edirik. Doğrudur. Ki, yəni polikistoz da bir maddələr mübadiləsi özəlliyidir. Bir hormonal disfunksiyadır. Ona görə də biz bunların hamısına xəstə kimi baxmırıq. Müalicə hansı sualınıza cavab vermək istəyirdim? Tamaşaçılara da mesaj vermək istəyirəm. Polikistozun belə bir müalicəsi yoxdur. Bu dərmanı bir həftə Aha. içdim və yaxud bir ay içdim, bu xəstəlik tamamilə aradan qaldırdı. Biz onları, məsəl üçün, menstruasiyanı düzənə salmaq üçün ya siklik progesteron Hı-hı. preparatları veririk, ya nömrəli tabletka kimi tanıdıqları, hamiləlikdən qorunma tabletkaları veririk, menstruasiyaları. Əlavə hormonlarla yükləyirik, belə deyək. Biz əslində, məsələn, hormonal istər
Çiklik progesteron müalicəsini istərsə də hamiləlikdən qorunma tabletikaları hormon əvəzici terapiya deyil. Bu bir balanslaşdırma müalicəsidir. Yəni filan hormonu yoxdur, mən onu kənardan yükləyirəm şəklində deyil. Yəni. Bu məsələn nömrəli tabletikalarda niyə görə biz onlar həmişə birinci seçənəyimizdir? Onlarda çox minimaldır. Qadın cinsi hormonları. O hormonların məqsəd verməkdə məqsəd odur ki, məqsəd qadını hormonla yükləmək deyil. Hipofizdən ifraz olunan hormonları regulyasiya etsinlər ki, o dərəcədə minimaldır ki, qadında menstruasiyalar nizama girsin. Yəni, hormona elə söhbət açmış ki, onu müalicəyə qaydaq. Əgər qadının birincili şikayəti menstruasiya düzənsizliyidirsə, gecikmələridirsə, bizim müalicəmiz elə ya çiklik progesteron preparatı olacaq, ya da o nömrəli tabletikalar olacaq. Təxminən nə qədər müddətində bax, bu müalicə izlənilməlidir? Əslində, dediyim kimi, xəstəlik tam sağalan olmadığına görə, bu müalicə aylarla davam etmək məcburiyyətində qala bilər. Amma bunun fonunda qadın hamilə qala bilər, elə mi? Nömrəli tabletikalar əlbəttə hamiləlikdən qorunma tabletikası olduğuna görə hamilə qala bilməz. Bəzən istisnalar. Onların hər birinin qoruma, bəlkə gələcək proqramlarda bir ailə planlanmasından, hamiləlikdən qorunmadan danışanda bir də qayıdarıq bu mövzuya. Hər birinin bir güvənilirliyi vardır. 99,8% qoruyursa, 0,2% istisnalar olur dediyiniz kimi. Amma biz uşaq istəyi olan bir qadına bu preparatları verə bilmərik. Onlara yəni, hansıları veririk? Onlara da İşin özü, mahiyyəti, bəlkə tam səbəbini bilməsək də, mahiyyəti yumurta yetişməsinin pozğunluğu olduğuna görə onlara da yumurta yetişdirən preparatlar, follikul yetişdirən preparatlar verir. Müasir dövrdə hardasa bəlkə 30-cu, 40-cı, 50-ci illərdən çox məşhur preparatlar vardır bu məqsədlə istifadə olunan. Son zamanlarda onun daha az zərərli formaları da çıxıb, aromataza inhibitoru dediyimiz. Ona görə də bugün polikistozla bir qadın uşağa qala bilmirsə, orada follikulu yetişdirməkdir səbəb və follikulu yetişdirmək tibb elminin əlində kesinlikle problem deyildir. Doğrudur. Yəni, tabletkalar vardır, ilk seçənək. Onlar olmazsa qanadotropin iynəsi kimi preparatlar vardır. Burada bir dənə incəlik vardır. Buyurun. Əsas, biz hansı çətinliklə üzləşirik? Əsas, mən həmişə xəstələri də belə deyirəm. Əlimizdə preparatlar var. Məsələ, problem onun dozasındadır. Kiçik dozada verəndə bəzi dirənçli xəstələrdə follikul yetişmir, böyük dozada da verəndə bir neçə follikul birdən yetişir. Hiperstimulyasiya dediyimiz... Amma bunu hər halda həkim özü izləyir, elə mi? Nə qədər diqqətli dozunu olsaq da, bunları nəzərə alsaq da, bəzən çox dirənçli polikistoz xəstələri görürük. Ancaq bu qrup xəstələrdə biz əməliyyat, laparoskopik drilling dediyimiz yumurtalıq parenximasını dağıtmaqla o pozulmuş mexanizmi pozan bir, dağıdan bir əməliyyata əl ata bilərik. Amma bir şey pasiyentlər bilsinlər ki, bu əməliyyat ancaq çox az-az qrup xəstələrdə icra edilə bilər, bu bir. İkincisi də bu əməliyyat bir radikal müalicə deyil. Yəni, mən bu əməliyyatı olacam, polikistozdan qurtulacam. Bu əməliyyat yenə də bizə hardasa bir 6 aylıq menstruasiyaları bərpa edir və uşağa qalma şansı verir. Ona görə də, yəni, bəzən xəstələrə belə izah edirlər. Sənin yumurtalığın qabığı qalınlaşır. Biz o qabığı soyacaq. O qoymur follikul yetişsin qalın qabı. Biz o qabığı soyacaq, follikul yetişəcək. İş bu qədər də mexanik deyil, bu qədər də asan deyil, yəni. Xəstəlik mexanizmi bu deyil. Bayaqdan sadaladığımız hormonal, hətta maddələr mübadiləsi pozğunluqlarıdır. Ona görə də sadəcə seçilmiş bəzi xəstələrdə əməliyyat etmək olar. Yəni onun dışındakı olan, onun xaricindəki xəstələrdə bizim əlimizdə geniş arsenal dərmanlar vardır. Əsası düşünürəm ki, bu kimi problemlərlə ilk növbədə əgər şansımız varsa çox yaxşı dəyərli həkimin gedib müraciət etməkdir ki, biz də bu işdə sizə yardımcı oluruq. Rəşad doktor tərifə ehtiyac yoxdur, gördüyü işlər hər zaman göz qabağındadır. Odur ki, diqqətlə izləyin, həftə içi 5 gün ərzində biz sizi maarifləndiririk dəyərli izləyicilərimiz. Və şəxsən mən çox böyük bir arzumdur ki, hər zaman sizi doğru ünvanlandırım və sonda nəticədə o təşəkkür sözünü mənə ki yazanda və yaxud da ki, hardakısa yolda qarşılaşanda söyləyəndə inanın ki, dünyanın ən böyük xoşbəxti oluram. Rəşad doktor, sizə sonsuz təşəkkürlər. Təbii ki, bugünlük yenidə sizinlə vidalaşacağım, amma sizin sahə o qədər maraqlıdır, o qədər vacibdir ki, bütün sahələr kimi. Yenidən sizinlə görüşməyə ümid edirəm. Bugünlük vidalaşacağım, amma proqramımız təbii ki, davam edəcək. Qısaca, bəlkə bir sözünüz olacaq. Yenə də bu polikistozla əlaqədar bunun bir maddələr mübadiləsi xəstəliyi olduğunu bilsinlər. Burada bir məsələni unutdum, arıqlamaq.
kiloluq xəstələrdə radikal müalicə ola bilər. Ona görə də bəzən biz bu xəstələri endokrinoloqlarla birlikdə aparırıq, şəkərə meyilli olduğuna görə də. Qalxanın bənzər vəzinində polikistozda və ümumiyyətlə menstrual funksiyada önəmini unutmasınlar, onu da yoxlamaq lazımdır və lazımsız əməliyyatlardan da mümkün qədər qaçmaq lazımdır. Təşəkkür edirəm. Qısa aradan sonra yenidən bərabərik.